Silahlı birləşmələri elə 1992-ci ilin fevral ayında burada böyük bir faciə törədiblər. Və bizim qəhrəmanımız Röya Qarabağlı həm biz Röya ilə həmkarıq, həm bu torpağın belə deyim də kökləri bu torpağa bağlı olan bir övladı kimi mənim filmimin qəhrəmanı da Azərbaycan televiziyasında yayımlanacaq. Azərbaycan televiziyasının istehsalı olan Qaradağlı filmini Röya bu faciə ilə yaşıtdır. Həm şükür edirik, həm içimizdə bir niskil də var, amma şükür də edirik ki artıq Qaradağlı bizim belə qəlbimizdə bir dağ deyil. Artıq düşmənin qəlbində dağdır və bu günləri Qaradağlının övladı ilə, bu torpaqda doğulan balası ilə biz bu yolu gedirik. Yadında Vətən müharibəsindən sonra getmişdik Şuşada görüşməyimiz düzdür Şuşada yadımda. xeyli ağladıq, ürəyimizi boşaltdıq və arzu elədik ki, inşallah mənim kəndimə, yəni Qaradağlıya Qaradağlı gedək. azad olsun. Mən görməmişdim. Amma özün də bilirsən ki, əyani tanıyırdım artıq. Bonaşın çayı, Pişikli dərəsi, Tut bağları. Bu gün səndənəm. Yəni bundan ötə qürurlu bir gün, bir hadisə yoxdur məncə. Təbii ki, bura gəlməyimizə vəsilə olanlar var, canın qoyanlar var bu torpaqlar uğrunda, sağlamlığından olanlar var. Deyirdim, danışırdım sənə ki, qəhrəman kənd olub, indi relyefindən özün görürsən, dörd bir tərəfdən dağdır Çox. və dörd bir tərəfdən də 4 il boyunca bu kəndə atıblar. Ferma yandırılıb, içində diri-diri 6 nəfər. Ağdamdan gələn avtobus ateşə tutulub, şəhidlərimiz olub, amma kənddən çıxmayıblar. Yəni bu, onlarla qürur duymayıb, neyniyəsən? Düzdür. Və gör necə bir yerə gəldik, çatdıq. 30 ildən sonra ilk dəfə qalıqları tapılaraq dəfn olunan, baxın, şəhidlərimizin məzarları. Hələ bir çoxunun ki tapılmayıb, Röyanın gözümüz yoldadır. dayısı da oradadır və o da özünü müdafiə batalyonunun komandiri olub, şəhid olub, 30 ilə yaxında xəbərləri olmayıb. Antiterror tədbirlərindən sonraki kənd azad oldu və bu şəhidlərimizin ruhları da azadlığa qovuşdu.